müğənni Sevda Sanaliyevanın başına iş gəldi. O, hansı təhlükə ilə üz-üzə qaldı? Bilmək istəyirsiniz? Onda sücretimizə baxaq. Mən Sevda Sanaliyeva Spacestar'da. Sevda Sanaliyevanın başına iş gəldi. Onya doğmalarını itirmə qorxusu yaşadı. Kabirlərdə yangın çıxmışdı. Bina sakinləri içmən qarşıq hər birimiz qorxuddu. Və bu elə bir şeydi ki, təsəvvür edin ki, mən evdə idim. Daha doğrusu işdə idim. Evdə də mənim uşaqlarım dayəsi ilə birgə idi. Mənim qardaşım gəlib qapını döyüb, qapı döyüldükdən sonra artıq səs signalizasiya səsləməyə başlayıb. Üstüdən Allah göstərməsin, boğula bilərdilər. Baş veren hadiseye göre Sevda küçede kalmalı oldu. Küçede kaldık çünkü kabiller yandığına göre bir neçe saat orada kaldık. Sonra tabii ki yığıştık eve gitmedi, yığıştık o iyi çekilmeli daha boğulmayak diye. Allah'a şükürler olsun hiç olmadı. Sadece her birimize o yaşadığımız heyecan bir ders oldu. Keçey Sevda Sanaliyevan hakkında yayılan diğer haberlere. Eşitliği yeniden Orientav Rex'e kaydırsan. 40 yaşım olacak. Hara, hara qaydışda. İstəmirəm, oriental istəmirəm. Orientalı istəmirəm təbii ki, çünki əvvəllər, məsəl üçün, mən də oriental az da olsa ifadə etmişəm. Rəqsdə söz düşmüşkən, həmkarların rəqsdə inqilab edir. Bundan xəbərin var mı? Bəli, o da Aygün'ü xas bir hərəkətdir və oyla özünü sevdirib. Rəqs, mən peşəkar deyiləm, peşəkar olmamışam. Ona görə də heç mənə ümumiyyətlə düşməz ki, kimisə səhvini tutmur. Sənətlə bərabər ev qayğıları ilə məşğul olan Sevda, görəsən bütün bunların öhdəsindən necə gəlir? Nə işiniz var yeməklə? Kuklamdan çıxardıb gətirmişsiniz mən bura. Sən mənə, mən sənə aşiq, yenə qəlbimiz eşqinə sadiq, kimənə? Bəli, mənim uşaqlarım məktəbdə oxuyur, Allah bütün hər kəsin balasını qorusun. Mağaza yeməkləri, heç yeməklər desəm yalan demiş olaram, amma çalışdığım qədər uzaq tutmağa çalışıram. Keçək Sevdanın son mahnısına. Xeyirli olsun, ay Sevda. İki təzə mahnım var, üç təzə mahnım var, bir yeni klipim var. İkinci klipə hazırlaşırıq, yəqin ki bir 10 gün, 15 gün uzaq baş çəkərik.